Zeyd, Hazreti Muhammed'e söyle hazırız. Ne olacak dersin? Sayıları bizden fazla ama gene de adil bir savaş olacak. Biz onları görüyoruz, onlar bizi. Gözümün gördüğü hiçbir şeyden korkmam. Rəhman və Rəhim olan Allahın adıyla. Şəvval ayındayıq. Şəvval ayının 15-i Uhud müharibəsi və baş verib və həmçinin də Həzrəti Həmzənin şəhadət günləridir. Və bu məsələ ilə əlaqədar, bu hadisə ilə əlaqədar bir neçə dəqiqə istəyərdim məlumat verəm. Həzrəti Həmzə kimdir və Uhud tarixi haqqında. Həzrəti Həmzə Peyğəmbərin sallallahu aleyhi və aleyhi və səlləmin bildiyiniz kimi əmisi Əbdülmütəllibin oğlu Haşimi nəslindəndir. Əshab-ı Fil hadisəsindən 4 il qabaq Həzrəti Həmzə dünyaya gəlib Məkkə şəhərində və miladi tarixi ilə 568-ci ildə dünyaya gəlib, 628-ci ilində isə Məkkə şəhərində Uhud ərazisində 59 yaşında şəhadətə qovuşmuşdu və qəbri məzarı da Uhud ərazisində yerləşir. Həmzə bildiyiniz kimi Peyğəmbərlə demək olar ki, bir dövrdə yaşayıb. Atası Abdülmütəllib, anası isə Halə binti Vəhəbdir. Peyğəmbərin anası Aminə ilə əmi qızıdır. Peyğəmbərlə aralarında 4 yaş fərq olmuşdu. Peyğəmbərin həm əmisi, həm də süd qardaşı sayılır. Çünki ərəblərdə bu adət vardı ki, uşaq ikən uşağı verərdilər süd anasına. Peyğəmbərin anası Həlimə-i Səd, süd anası Həlimə-i Sədiyə verilməmişdən qabaq Əbu Ləhəbin kənizi ona süd vermiş və həmçinin də Həzrəti Həmzəyə də süd vermiş və bu nöqteyi nəzərdən həmçinin də Peyğəmbərlə Həmzə süd qardaşları sayılırlar. Həzrətin uşaqlıq dövrləri, yəni Həzrəti Həmzə ilə Peyğəmbərimizin uşaqlıq dövrləri bir keçib. Yəni Peyğəmbərin əxlaqından əxlaqlanıb, onun mərifətindən dərs götürüb və Peyğəmbər öz təsirini Həmzədə buraxmışdı. Amma Həmzənin əvvəldən İslam dininə qarşı qəlbində məhəbbəti olmuşdu və mərifəti olmuşdu. Amma onu büruzə vermirdi, onu aşkara çıxartmırdı. Çünki Qureyş arasında hörmətli idi. Amma onu büruzə vermək üçün bir fürsət axtarırdı. Və bu fürsət də tarixi hadisə belə nəql edirlər ki, bir gün Beysət ilində Həzrəti Peyğəmbər Səfa təpəsində əyləşmişdi. Və bu zaman tarix bu cür, yəni Həzrəti Həmzənin dinə gəlməsindən danışıram. Bu zaman Əbu Cəhil Peyğəmbərin yanından keçirdi və Peyğəmbəri görəndə ona təhqiramiz sözlər deyir və onu aşağılayır. Və bunu görən bir qadın Həmzə ovdan qayıdarkən Həmzəyə bunu xəbər verir ki, sənin qardaşın oğlunu, çünki Həmzə elə bir həm qəvi, həm güclü pəhləvan idi, həm də ova gedərdi. Tək başına hətta bu cür tarixi Şir ovuna gedərdi. Yəni bu cür qəvi idi. Ova da gedəndə, ovdan da qayıdanda hər zaman Məkkəbəni təvaf edərdi və xanım rastlaşır, ondan deyir, sənin qardaşın oğlunu biz bu cür təhqir edir, belə Əbu Cəhil bu cürünə mən gördüm. Gəlir və Əbu Cəhlə əlində olan kamanla vurur və onun başını yarır və bundan sonra ona deyir ki, sənin ixtiyarın yoxdur, bundan sonra mənim qardaşım oğlu Həzrəti Muhammed sallallahu artıq nəsə bir söz deyəsən. Və bu zaman ətrafındakılar belə desək, Həmzəyə hücum etmək istəsələr də Əbu Cəhil qoymur və onu sual verirlər ki, səni incidən nədir, sənə səbəb olan nədir ki, Muhammədi müdafiə edirsən? O isə daha da şiddətlənir və orada şəhadət verir və əşhədü ən la ilahə illallah və ənə Muhammədən abduhu və rasuluh deyə şəhadət gətirir. Və tarixçilər deyirlər ki, Həzrət Həmzə Beysətin 2-ci ilində, bəzilər deyirlər ki, Beysətin 6-cı ilində İslamı qəbul edir. Ondan sonra Həmzə Peyğəmbərin yanına gəlir, Peyğəmbər onun üçün Quran tilavət edir və s. Hər zaman Həzrət Həmzə haqqında Peyğəmbər danışardı və Həmzə haqqında həmçinin də
belə desək, Quran-Kərimin hədislərimizdə, imamlarımızda və həmçinin də bəzi Quran ayələrinin onlara işarə olunması, məsələn, belə deyək, məsələn, Nəhl surəsi 126-cı ayə, Əhzab surəsi Nəhl surəsi 126-cı ayə, bundan əlavə Əhzab surəsinin 23-cü ayələrində müəyyən təfsir alimləri onların haqqında bəhs olunduğundan danışır. Və Həzrət Peyğəmbərin özündən də belə desək, hədis vardır ki, qardaşlarımın ən yaxşısı Əli, əmlərimin ən yaxşısı isə Həmzədir. Bilirsiniz ki, tarixdə Uhud müharibəsi baş verdi. Bədir müharibəsindən sonra Uhud, çünki Peyğəmbər Məkkədən Mədinəyə hicrət edəndən sonra ilk müharibələrdən biri Bədir idi. Bədirdə belə desək, ardınca Uhud müharibəsi baş verir və Uhud müharibəsi çox şiddətli bir şəkildə baş verir və Peyğəmbərin müsəlman ordusunun məğlubiyyəti ilə nəticələnir. Amma buna bax, Peyğəmbər ox atanları təyin eləyir və ox atanlar oradan ayrılmamağı Peyğəmbər onlara tapşırır və müsəlmanların müharibəsində, yəni Bədirdə də, Uhuddə də Həzrət Həmzə və Həzrət Əli əleyhissalam çox kamil şəkildə, çox belə desək, qəvi şəkildə iştirak edirlər və öz canlarını belə desək, hər bir şeylərini fəda edirlər Allah yolunda, Peyğəmbər yolunda və Uhud müharibəsi buna baxmayaraq müsəlmanların məğlubiyyəti ilə nəticələnir ki, burada Peyğəmbər ox atanlara o yerlərindən ayrılmamağı tapşırır, amma onunla belə onlar zənn edirlər ki, qələbə çalıblar. Peyğəmbərin sözünə qulaq asmayıb ayrılandan sonra müşrik ordusu arxa cəbhədən müsəlman ordusuna hücum edir və belə desək, onları məğlub edirlər. Və bu döyüşdə, Uhud müharibəsində Həmzə şəhadətə çatır. Həmzənin yəni şəhid olmasının belə desək, səbəbkarlarından biri də Əbu Süfyan ordusu Hind və Hindin qulamı olan Vəhşi tərəfindən Həmzə nizə ilə, yəni xaincəsinə şəhadətə yetir və bundan sonra Hind onun ciyərini çıxardır, çeynəyir. Çünki Hind bu Həzrət Həmzənin əlindən yanıqlı idilər, Həzrət Əlinin əlindən, çünki onların Bədirdə ataları, qardaşları, Hindin oğlu öldürülmüşdü və buna görə də o iki nəfərdən birini, ya Həzrət Əli, ya Həmzənin öldürülməsini tələb edirdi ki, Həzrət Həmzəni öldürürlər, şəhid eləyirlər və ciyərini çıxardır, ciyərini yeyir və bundan sonra ona ciyər yeyən bir qadın kimi çağırırlar. Və bundan sonra onun bədən üzvlərini kəsir, müəyyən baş hissələrin üzvlərini kəsir, qulağını, burnunu, ağzını və bəzi tarixdə yazılır ki, hətta ondan özünə boyunbağı da düzəldir. Sonra Peyğəmbər Həzrət Həmzənin şəhid olmağından sonra çox kədərlənir, çox ağlayır, hətta tarix yazır ki, Peyğəmbər hətta özür qəzəblənməmişdi ki, əmisi Həmzə dünyadan şəhid olandan sonra o cürünə qəzəb. Hətta deyirdi ki, Qureyşlərdən əlimə keçənlərdən intiqam alacağam ki, Allah Nəhl surəsinin dediyim kimi 126-cı ayəsini nazil eləyərək Peyğəmbəri sakitləşdirir və ona intiqam almaq məqsədilə cəza verəsi olsanız, həmin şəxsi özünüz cəzalandırdığınız şəkildə cəzalandırın. Səbr etsiniz daha yaxşıdır ki, bundan sonra Peyğəmbər deyir, mən səbr edəcəyəm və bundan sonra Həzrət Həmzəni Peyğəmbər belə desək, qanı ilə dəfn eləyir, ona namaz qılır, hətta onun rəda paltarını ona bükür və bundan sonra Peyğəmbər hər zaman Uhud qəbristanlığına gedərdi, orada ona ziyarət eləyərdi, Mədinə cəmaatına tapşırardı ki, əmim ağlayanda əmim Həmzə üçün də ağlayın. Hətta rəvayətlərdə var, xanım Fatimə Zəhra salamullah əleyha da Uhud qəbristanlığına gedər və Uhud türbətindən təsbeh düzəldərdi. Uhud torpağının, mübarək torpaqdan təsbeh düzəldərdi və bu cürünə ki, bəli. Həzrət Həmzə Seyyid-ü Şəhədadır. Həzrət Həmzə Əsədullah və Əsədur Rəsuldur. Yəni, həm Allahın şiri, həm Peyğəmbərin şiri. Və Seyyid-ü Şəhəda bundan sonra Kərbəla hadisəsindən sonra İmam Hüseyin əleyhissalam şəhid olduğundan sonra ona da nisbət verildi və daha çox İmam Hüseyin əleyhissalamın adı ilə məşhurlaşmasına baxmayaraq, amma ilk şəhid Seyyid-ü Şəhəda Həzrət Həmzə olmuşdu. Bəli, baxın, bu belə bir şərafətli nəsli idi. Həzrət Həmzə hər zaman belə desək, sağlığından ondan sonra nə qədər dünyada idi, Peyğəmbərin qoruyurdu, Peyğəmbərin mühafizəti, qəlbində olan iman, eşq şövqü hər zaman belə desək, tələsirdi ki, Allahı, dini, Peyğəmbəri müdafiə eləsin və bu yolda nədir?
şəhadətə qovuşsun ki, və buna da nail olub. Peyğəmbər onun üçün dua edir ki, xoş sizin halınıza, siz indi mələklərə qonaqsınız, Allaha qonaqsınız, sizin üçün nə xoş o yerlərdə Peyğəmbər olasın, hər zaman dua edərdi. Peyğəmbər hər zaman Həmzənin adını eşidəndə ağlayardı, deyərdi ki, məni onun kimi müdafiə edən olmadı. Tarixi faktlar haqqında, tarix haqqında qısa da olsa məlumat verdim ki, inşallah ki, məlumatımız olsun və bizlərə dünyada və Kərbəla və Uhud şəhidlərinin ziyarəti nəsib eləsin, axirətdə şəfaətlərindən nəsib eləməsin. Allah Uhud şəhidlərlə yanaşı Qarabağ şəhidlərimizə də, ondan sonra digər vətən uğrunda, din yolunda şəhid olan bacı qardaşlarımıza rəhmət eləsin. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.